bütün varlığımı səfərbər etdim. Ürəyimdə olan bircə arzuya, bütün tanrılardan səni dilədim. Dilimdə dualar gəlmədi saya. Bütün varlığımı səfərbər etdim. Özüm öz səbrimin şahidi oldum. Sən sevən şairin mübarizəsi, mən sənin eşqinin şəhidi oldum. Ürəyimdə olan bir arzuya can verdim, mənə can alasan deyə. Sənli şehidləri danışdım suya, Peyğəmbər xeyrinə calasın deyə. Bütün tanrılardan səni dilədim. Xəbərim çatdı mı? Çatmadı, bilməm. Ürəyim üstünə su da çilədim. Aydınlıq oldu mu? Olmadı, bilməm. Dilimdə dualar gəlmədi saya. Elə hey gözlədim, bir sən gəlmədi. Qələmi, vərəqi qoydum masaya. Neyləyim? Ağlıma bir şey gəlmədi. Ölürəm hər dəfə məktub yazanda. Gəlib çıxmadın ki, bir an yaşayayım.